Hörmətli dostlar, mərkəz lahmacunun volt yarım saat 35 dəqiqə hardasa gətirdim. Bilmədim. Yeməkləri lahmacun sifariş vermişik, bir də salatlar, baxıcı iddadına və qiymətə. Bu qədər körük, yəni əməlli başlı körüyün yarısından çoxunu doğrayırlar. Bu göğərtidir. Türklər desəm, bunu maydanoz deyirlər, ama yoxsa yadından çıxar işləyəm. Bu Yunan salatıdır. Belə bir salatdır. Yunan salatıdır bu. Bunun adı yoxdur. Baxaq, bunun nədir? Bu, belə çoban salatıdır. Salat demək olmazdı ona. Bu gözəl kotletlərin olan salatdır. Buna görə şey qoyulur. Arsiniyyət. 5 dənə lahmacun. O qiyməti haradasa 30 manata gəlib çıxıb. Lahmacunlar ağırdır. Görsənir ki, tatlı olmalıdır. Bunların dadına baxıb sizə deyəcəyik qiyməti. 5-dən biz nə qədər verdik? Bəli, bu falafel salatıdır. 5-dən 4-30 verirəm, pis deyil Azərbaycan üçün. Salatlar tatlıdır. Lahmacunlar yaxşı çıxdı. 5-dən 4-30 veririk. Ona görə Mərkəz lahmacun 5-dən 4 ulduz alır bizim reviyumuzda.